15 Azerbaycan halkına azatlık, Azerbaycan'a azatlık. Vaa, şarlar uçtu göylere. Canlı yayıma başlamışıq. Dostlar, Azerbaycan severler, azatlık severler, demokrasi severler, şerefli, namuslu, gayretli Azerbaycanlılar. Paylaşın, korkmayın. Çünkü bu şerefsiz sülale öyle bir situasiye yaradıb ki, insanları korku içinde saklamak için. Azerbaycan'a azatlık. Fıram bir iki kelime de da. Bir iki kelime deyen de kendi bizi kabağda bir iki kelime de benim kurtarır ki beni. Kurtarmayacağım. Seçkiler gösterir. Ben seçkileri bir rim kimi bir seçki görürüm. Sezer'in yanında. Yani Sezer yine hükümete gelir. Sezer yeniden hükümeti ele geçirir. Bəli. Özü özündən hükümeti ele geçirir. Bir il irəli çəkir. Bəli, 6 ildə diktatura ilə yaşayacaq. 7 illikdir. 7 ildir. Bu gələn dəfə xoşu gəlsə 7 ildən sonra çəkər. Ya 5 il qabağa çəkər. İstədiyi vaxt istədiyi şey eləyir də bu. Xəstə, debil. Nə bilim, dümbələk, yani nə desən? Qanun yoxdur da, qanun yoxdur. Qanun özləridir. Qanun özüdür da. Qanun özləridir və özləri istədiyini də eləyəcəklər, bir kəlmə. Yəni bu seçki, mən heç də görmürəm, yalanlar dediyim ki, belə olacaq, heç də olmayacaq. 99% da seçiləcək, rekord bir şey olacaq, deyəcəklər ki, bütün hamı seçkilərdə iştirak elədi və seçkiləri yaxşı da bunu qalib gələn... belə əxlaqsızcasına, tərbiyəsizcasına, ailə tərbiyəsi görməmişcəsinə belə edir. Elə çıxsın kişidirsə, belə dəmir yumruq tutsa, çıxsın televizora desin, "Sem lejay." Axıra belə də olacaq. Selajud. Ya mən ölənə qədər prezidentəm, atam bunu, ölənə qədər. Bunu boynumuza almalıdırlar ki, biz belədir də, yəni budur. Tribunada bunu zəhərləyəcək Bala Heydər gələcək hakimiyyətə. İndi onu oca gələcək görsün. Deyirlər ki, Bala Heydər debildir, nə bilim xəstədir. Sən indi xatırlayırsan, xatırlamırsan, bu İlham haqqında da eyni şeyləri deyirdilər. Əsasında o Amerikada gizlənmiş Xiyar Rəsul Quliyev var, alçaq, şərəfsiz. O yayırdı. İlham xəstədir, qumarbazdır. Ona heylə bir zadasiya vermişdilər ki, bundan prezident olmaz, bu biznesmendir, bu neyinir hakimiyyəti? Gəldi hakimiyyətə, gördünüz necə dizinizi qoyduğunuz yerə. Azərbaycana həsrət qoydu sizi. Mən də həsrətəm Azərbaycana, amma mənim situasiyam tamam başqa cürdür. Mən sizin kimi alçaq olsaydım, mən Azərbaycana gedib gələrdim. Amma mənim bir davam var. Azərbaycanın azadlığı davası. Bəli, bəziləri kimi burada bir tərəfə dön. Demokratiyadan da burada keçirəm külə qalxıb. Bəziləri bu demokratiya deyirdi. Mən təəccüblənirəm. Azərbaycanda da gedib gəlirlər necəsə bunlar. Nətər olan şeydir. Ara yox, hamısı Əliyevi sukalarırlar. Məsələn indi bundan qabaq bir video çəkmişəm, onu da paylaşacağım. 4 dəqiqə qalıb canlı. Yəni burada yoğurturlar özlərini filan, bunlar 5 məkan. Adam Azərbaycanda necə gedir, gəlir, mənim başım çıxmır. Hələ toylarda, yığıncaqlarda da İlham Əliyevin sağlığına içirlər ki, o olmasaydı Avropada gəlib bunlar bu Avropalıların tualetini təmizləyib, yeyib içib kef eləməzdilər, uşaqların məktəbə göndərməzdilər. Nə bilim, firmalar açmazdılar, Qalenvagendə gəzməzdilər, restoranlar olmazdı. Bax budur, simaları budur bunların, simaları budur bunlar. Amma biz bunlarsız burada bu işləri görmədən, bax bu İlham Əliyev şarlatanına qarşı, bu sülaliyə qarşı mübarizəmizi apara-apara biz hər şeyə nail olmuşuq burada, hər şeyimiz də var, amma bizim vicdanımız, şərəfimiz var. Vicdan, şərəf satılmır. A, şərəfsizlər. Bax, belədir vəziyyət. Vicdan, şərəf satılmır. Hop! Külək bunları, biraz yerləyir. Təmizləyir, deyən. Deyən. Deyən, hara gedirsən? Gəl bura, dam meydanı, deyə bura, sən bura şey deyil, Sumqayıt. Sumqayıt meydanı deyil, bura dam meydanıdır, dam. Burada səni yerlərdə sürüyəcəyik. Bugün hava küləhlidir, yaxşı ki yağış yoxdur, amma dediyimiz kimi də biz qabaqlar da demişik, xatırlayanlar varsa, xatirəsi, hafizəsi zəif olmayanlar bilirlər ki, biz şəkərdən deyilik, qətdən deyilik. Nə bilim, mən deyəndə ki, külək atırıya bunları, külək. Mən burada duracam, duran sən də orada. Amsterdam bunlardan imtina eləyir. Amma
Biz bunları bu Amsterdam'ın küçelerinde, yerlerde sürüyeceğiz. Çünkü sizin layık olduğunuz üzünüz yoktur insan içine çıkmaya. Siz bir diktatör ailesisiniz. Diktatör ailesi. Bak bu satkın. O satkın. Azerbaycan'ın kanına, Azerbaycanlıların kanına susamış sülaledir. Canlı yayımımızı paylaşmaktan korkanlar, korkmayanlar, ne bileyim, isteyenler, istemeyenler. Paylaşabilirsiniz, paylaşmayabilirsiniz. Neyin iyisiniz eline yani ki? Ben diyende ki, Burak, bak sana dediğim kimi. Ben diyende ki, ben bu meydanda tekem, illerdir tekem, çoklarının hatırına değil. Değsin de hatırınızı. Tekem de meydanda. Tek. Ha. Gelen giden o katar, bu meydanda bir sohbet elemiştim. Bir katara minmişik. Azatlık meydanına giden katara. Ne bileyim sahta biletine, ne bileyim pulsuz girip girenler olacak, yolun kırağında düşenler olacak, özün katardan atanlar olacak, ne bileyim. Yakşı şehirzat görende yakşı yaşamak için turlanıp düşenler olacak. Ama bizim o son stansiyamız Azerbaycan'ın azatlık meydanıdır. İlham Əliyev, bunu bil ki, sen Azerbaycan halkını korkutmağına, insanları tutmağına, asmağına, kesmeğine heç vaxt hakimiyyətinin ömrünü biraz da uzada bilərsən, heç vaxt əbədi deyilsən. Çünkü Azerbaycan senin kimi əxlaqsızlardan çox görüb, həddindən artıq çox görüb. Səni, bax bu Azerbaycan cəmaatı, bu Azerbaycan xalqı, əsasən də sənin də ətrafına toplaşmış o 90 qurdular mal poxunun üstünə toplaşan kimi toplaşıblar sənin üstünə. Bax onlar səni bir qaşıq suda boğacaqlar. Yadına sal Kaddafini, Saddamı, nə bilim onun nazirlərin, onun ətrafına toplaşanları. Generalların, Məhəmməd Şah Pəhləvini, Pəhləvi ailəsin. Son dəqiqə təyyariyə minib qaça-qaçda belə generalları əlindən öpürdü. Yəni, ay bədbəxt, sən niyə belə eləyirsən, mənim başım çıxmır. Biz sənə dedik ki, qoy çıx get, istifa ver, Azərbaycan xalqı bağışlayandı. Amma sən o momentə gətirirsən ki, bunlar səni bir qaşıq suda boğsunlar, boğacaqlar da. Mənim yazığım tək sənə gəlmir, o arada yaltaqlıq edənlər var. Ayaq altında qalıb xışlananlar onlar olacaqlar, o alçaqlar. Canlı yayımımızı paylaşın, korkmayın, ay millət, nədən qorxursun? Xalan oğlunun bacısı nəvəsini işdən qovacaqlarmış. Orduxanın videosuna like qoyarsan, paylaşarsan, ona görə sənin xalan oğlu hansısa nazirlikdə tuvalet təmizləyəndə onu o tuvalet təmizləmə işindən məhrum edərlər. Ölün, boyunuzu yerə soxun. Gör nəyə gətirdiniz, çıxardınız da ölkəni. Avropadan Azərbaycana gedib gələcəymişlər. Ona görə Bakıda birdən DTK bunları tutar, dombalatlayar. Ona görə İlham Qarabağı alıb. Qarabağı alıb neyniyib İlham? Qarabağdan bu son 3 ildə Azərbaycana nə oldu Qarabağın alınması? İstəyirsən Təbrizi də alsın. Bizim məqsədimiz nə idi? Azərbaycanlılar yaxşı yaşasın. Azərbaycan demokratik dövlət olsun. Nə olsun? İlham Əliyev öz üçün biraz torpaq alıb, onu da almayıb. Putin verib. Necə ki 30 ildi vermirdi Rusiya, Moskva. Qalmışdı bıqqıldıya. Dövran dəyişdi, siyasət biraz dünyada dəyişdi. Paşinyan demokrat oldu. Ermənistan Avropaya doğru irəlləməyə başladı. Sən də bu fürsətdən istifadə edib hakimiyyətinin ömrünü uzatdın. 4000-ə yaxın Azərbaycan gəncini şəhid etdin, öldürtdün ermənilərə, ruslara. Rus ordusunu da gətdin, qoydun Qarabağa. İndi də seçkilər keçirirsən ki, 2025-də seçkilər olmalıydı. 2025-də də Rus ordusu çıxmalıydı Azərbaycandan. Birdən o alınmayacaq, çıxmayacaq. Sən də hakimiyyətdən gedə bilərsən. Amma ki, qorxma, bu millətlə, bu xalqla, bu cəmaatla sən elə veçlə oradasan. Amma mən və mənim kimi Azərbaycan sevər oğullar heç vaxt təslim olmayacaq. Bunu yadından çıxartma.
Mənim mübarizəm şərəfli mübarizədir, müqəddəs mübarizədir və Azərbaycanın azadlığı, demokratiyası və bütün azərbaycanlıların yaxşı yaşaması üçündür. Bax belə. Yəni biraz səsi çoxaldaq. Ha, yazın fikirlərinizdən. Qorxmursunuzsa, cəsarətiniz varsa yazın fikirlərinizdən. Biz buradayıq, dam meydanındayıq. Ha, Turan var, mənim Qarabağlı qardaşım və mən varam. Burada, bugün. Ha, bax belədir vəziyyət. Meydan bizdədir. Ha, bu şeytan Heydərin üstü niyə örtür bu külək? Yəqin bunu cəmaata göstərmək istəmir. Deyir ki, birdən qorxar cəmaat bunun şeytan sifətindən. Şeytan. Şeytan Heydər. Şeytan, şeytan. Kəlləm ayallah Heydər. Bax, bu kəlləm ayallah Heydərdir. Ha, bu qrup bütün KGB oyunlarını. Bunun oğlu da onu zəhərlədi. Tez hakimiyyətə gəlmək. Bax, görürsünüz, külək də deyir ki, bunlar yerlərdə çürüməlidirlər. Ha. Onu çək o tərəfə, mən ayağımın üstündə orada durum, yəmə. Ay, sağ ol Turan. Yendir, tez yendir aşağı. Bax, belə. Ha. Baxmağa qorxursunuz, hə? Qorxun. Bax, elə qorxun. Ha, orduxandı da, orada. Ay, eləyin görün. Bax, bir Avropada yaşayanlara da mənim söz. Eləyin görün, bax. Belə plakat düzdür, cibinizin pulu yoxdur. Var ya, pulu olanlardır, xəbis şeylərdirlər hamısı. Ha. Belə bunun yarısı qədər birini eləyin. Arada sırada meydanlarda belə göstərin də bu cəmaata ki, belə Azərbaycanda belə diktatura var. Ha. Polisimiz də gəldi, durdu ora, indi gəlib yaqın nə isə soruşacaqlar. Amma mən, bilirsiniz da, mən elə adamam ki, polis zadına heç nə deyə bilmir. Çünki bu mənim mübarizəmdir. Bütün artıq dünya bilir ya bunu. Bütün dünya bilir. Buyuraq. Eymans demonstrasi. Eymans? Ja, ik ben Eymans. Ik wil u wel vragen om het doek iets te draaien. Ah, oké. De mensen niet... Oké. Zal ik doen. Oké? Kan iemand mij helpen voor dat? Nee. Die jongen ik bedoel. Gel. Çekek bunu bu tarafa. Diğer yol, cemaatin yolunu kesmiyor. Yendir aşağı inin. Ha, polis geldi dedi ki sizin yere serdiğiniz bu mürdeşit sifet, mürdeşir üzlerin yumuşlar cemaatin yolunu kesir. Bunu çekin bu tarafa ki cemaat rahat gidebilsin. That is good. Ja. Ik ben hier heel vaak hoor. De laatste 2-3 maanden was ik weg. Maar ik doe het heel vaak. De andere meneer hier altijd. Ik praat met hem en dus. De vraag is wel waarom u zich niet had aangemeld. Dat u dan wel de rechten krijgt. Dat heb ik al eerder gedaan. Ik ben bij gemeente geweest. Ja. Ze hebben gezegd als je alleen doet, hoeft niet toestemming aanvragen. Omdat soms ze geven niet. Omdat er bijvoorbeeld aan de andere hoek Palestiniërs of andere mensen demonstreren. En dan ze geven geen toestemming. Maar omdat er al andere demonstratie aangaat. Ja. Maar als jij gewoon in de andere kant van de plein zelf alleen gaat doen. En dat is geen probleem. Daarom heb ik gezegd, oké, ik ga niet elke keer. En ik weet niet zeker welke dag en wanneer ga ik doen. Op welke tijd. Daarom, ik vraag niet aan. En dus ik doe het demonstratie. Ik ga online gewoon... in Facebook en Instagram, dan de mensen zien. Hoeft niet heel veel mensen rond mij zijn. Nee. Oké? Bedankt, ja. Legitimatie? Ja, alsjeblieft. Ja. Mag ik hem zelf pakken? Deze. Nee. Het is van de auto. Even. Dit is ook van de auto. Oh, ja, daaronder. Rijbewijs. Oké. Het is al geregistreerd hoor, denk ik. De andere meneer al heeft mij geregistreerd dat ik hier heel vaak aan het demonstreren ben. Oké, bedankt hè. Oké. Okay. Nee, is goed hoor. Ik weet het. Ik deed eigenlijk vorige keer in zo'n manier. Maar ze kunnen hier lopen hoor op hem. Dus dat is niet belangrijk hoor. Het is een familie van dictators.
Mijn bedoeling is iedereen kan lopen op hun. Dus fijne dag. Doei. Polis geldi. Demedi ki bu bizim Erdoğan'ın dostu. Bu bizim Erdoğan'ın dostu. İlham Aliyev'di. Onun dedesi de onu yığıştırın demedi. Dedi ki cemaate maneçilik öğretmeyin. Senetimi de soruştu. Ben de başa saldım. Başa saldım. Azerbaycanca değiller de başa saldım yani. Biraz giriş verdim. O da anladı ama böyle yaptı. Neyse Azerbaycanlılar sizi tek bırakmayacağız ama azatlık ve demokratiye sevenleri nezarda tuturum. Azat ve demokratik ülkede yaşamaktan korkanları, Aliyevler sülalesinin orasına burasına girişenleri nezarda tutmuram. Onlar onsuz da köle kimi yaşayıblar, köle kimi de ölecekler. Onlar ne bilirler azatlık nedir? Ruslar demişken, желудком думают. Ha, mədəsiyle fikirləşen insanlar, herkes yemek yemek istiyor. Ama şerefini, namusunu satıp, mədəsinə bir gram yemek geçsin diye hərəkət edən məxluqlar, həşəratlar bizdən deyil. Biz azadlığımızı və şərəfimizi satmırıq. Harada oluruqsa oluruq, sözümüzü deyirik. Bağrıma basıram, çox canlı yayımda qalmayacağım, çünki gəlib gedən çox olur, söhbət eləyirik. Duram. Sən də sözlərini, Azərbaycanlı. Seçkilərdir, onu baxacağıq. Bir şey olmadı, başqa nə deyəcək, heç. Yəni, köyünə, amam köyünə, seçilən bir şey deyil. Ümid edirik, deyişsin, gözləyirik. Biz öz yerimizdə şərəfimiz və ləyaqətimizlə azadlığımız üçün, demokratiyamız üçün mübarizəmizi davam etdirəcəyik. Bax, budur əsas məsələ. Varsa, qoşulsunlar, yoxsa da geçsinlər İlham Əliyevin İsti yerlerinden birinde özlerine yer tutsunlar. Biz Petin kırağında otursunlar. Petin kırağında böyle isti yerde. Burcun yanında otursunlar. Burcun yanında otursunlar, yer tutsunlar özlerine. Onsuz da ebedi değil. Hiç ne ebedi değil. Biz bunu bildiğimizden değeriz size. Hiç ne ebedi değil. Canlı yayımımızı paylaşanlar paylaştın. Facebook'ta canlı yayım diyem. Dostlar birden Instagram'da, YouTube'da deyirlər ki, harada canlı yayımdasan. Axıra qədər baxın. Mən Facebook'da canlı yayımdaydım. İndi paylaşacağım Instagram'da da, sonra YouTube'da da. İsteyenler baksınlar. Biz Amsterdam'ın Dam Meydanındayız. Paşayevlər sülaləsini yerə sərmişik. Saxtakar olduqlarına görə, hakimiyyət üçün Azərbaycan övladlarının qanına susadıqlarına görə, ləyaqətlərinə şübhəmiz var. Ləyaqətsizdilər, əxlaqsızdılar və Azərbaycanın düşmənləridirlər. Çox sağ olun, izlədiyiniz üçün. Sağ olun, yaşasın Azərbaycan. Demokratik və azad Azərbaycan. Əliyevlərsiz Azərbaycan. Bağrımıza basırıq.